Atam son dövüşdə döyüş yoldaşlarının həyatını xilas edib, atamın adına mahkəmi Təbriz Xəlilbəyli kəndisi xilas edici kəndidir. Bu şəhər ağır günlərdə mən ali baş komandan olsa, olmasa belə Azərbaycan adından əmr edirəm. Silahlan, silahsız dayanmağa bir lütfun da haqqın yox. Gözlərin boşa görə, kipiklərin qılınç ol. Minnətdaram hamımıza. Bizim də haqqımızda film çəkilmişdi. Elə bu səhnədə film təqdim olunmuşdu. Gənirə xanıma təşəkkür edirəm. Filmin yaradıcı heyətdən təşkil edirəm. Eyni yaradıcı heyət bizim haqqımıza da film çəkmişdi. Minnətdaram hamımıza. Bura gəldiyimiz üçün, həmişə şəhidlərə yad elədiyimiz üçün, xalqımız yaşasın. Xocalı soyqırımını da Allah rəhmət eləsin oradakilərə. Gənirə xanım, siz də olar mı fikriniz deyəsiniz? Mən ilk öncə bugün 26 fevraldır. Xocalı soyqırımından 28 il keçir. Bizim ağırlı, acılı bir günümüzdür. Soyqırımda şəhid olan bütün şəhidlərimizi rəhmətlə anırıq. Belə bir gündə qəhrəman bir şəhidimizin, milli qəhrəmanımızın, həm də Təbriz Xəlilbəyli kimi gözəl bir qəhrəmanımızın, dəyərli bir qəhrəmanımızın haqqında filmin təqdim olunmasının xüsusi bir anlamı var. Bu anlam odur ki, bu millətin Təbriz kimi oğulları, evlatları, Ali Baş Komandanımızın rəhbərliyi altında mütləq torpaqlarımızı işğaldan azad edəcək, mütləq edəcəyik və belə təqdimatlar Təbriz Xəlilbəyli haqqında, qəhrəmanlarımız haqqında, Alı Mustafayevin xanımı da yanımızdadır, dəyərli şəhidlərimizin ailələri var, qazilərimiz var. Mütləq o gözəl torpaqlarımızda da bir gün, yaxın günlərdə, uzaq da deyil o günlər, təqdim olunacaq. Çünki Təbriz Xəlilbəyli minlərlə Azərbaycan gəncinə bir vətənpərvərlik örnəyi oldu, özünün ucaldığı zirvə ilə. O göstərdi ki, vətən çağırdığı anda vətənin yanında olmaq lazımdır. Mən Xəlil Rza Ulutürk'ü tanımaqdan həmişə şərəf duymuşdum. Bu sözü özünə də demişdim. Demişdim ki, biz sizi şair kimi, böyük şair kimi çox sevirdik. Amma aydın kimi, böyük aydın kimi Təbriz Xəlilbəyli qəhrəmanlıq zirvəsinə, şəhidlik zirvəsinə ucalanda daha çox sevdik. Daha da. Çünki niyə? Siz bizə göstərdiniz ki, böyük şairliyin yanında böyük aydın odur ki, sözü ilə əməli bir olur. Və sizin sözünüzlə əməliniz bir oldu. Siz öz evladınızı o ağır günlərdə saxlamadınız. Xeyr dua verdiniz ki, getsin vətəni qorusun və o şəhidlik məqamına da ucalanda başı dik şəkildə vətənin başı sağ olsun deyə bildiniz. Bu bizim üçün böyük bir aydınlıq örnəyi idi. Eləcə də Təbriz Xəlilbəyli minlərlə gəncimiz üçün bu mənada çox böyük bir örnək idi ki, o Xəlil Rza Ulutürk kimi böyük bir şairin oğlu idi, amma vətənin dar günündə getdi, vətəni qorudu, o şəhidlik məqamına, qəhrəman şəhidlik məqamını ucaldı və bu gündə görün neçə illər keçir, amma minlərlə Azərbaycan gənci onlardan örnək götürür. O qəhrəman şəhidlərimizdən örnək götürür.
onların həyat yolundan. Ona görə mən Kəmalə xanıma təşəkkür eləmək istəyirəm ki, bu filmi hazırlayıb Təbrizi, o qəhrəman şəhidimizi, qəhrəman vətənimizin oğlunu tanımayan, onlardan sonra doğulan gənclər var. O gənclər 25 yaş, 23 yaş, 18 yaş, 17, 16 yaş var. Amma onlar bu qəhrəmanlarımızı tanıyır, daha yaxından tanıyıb, onların həyat yolundan örnək götürürlər. Mən həmişə Frəngiz xanıma baş çəkərək hər zaman deyirdim ki, siz qəhrəman bir qadınsınız, qəhrəman anasınız. Sevinç xanım bizim dəyərli bacımız, o bir qəhrəman qadındır. Mən istəyirəm ki, hamımız onu həmişə ürəyimizdə alqışlayırıq. Niyə? Çünki o həmişə Təbriz qardaşımızın yanında durub. Qəhrəman bir qadın kimi o çətin günlərdə hər zaman onun yanında olub və qəhrəmanlıq zirvəsinə ucalandan sonra da onun iki balasını böyüdüb, gözəl şəkildə böyüdüb və bugün onun balasının biri İstanbuldadır, amma Gültaş bizim yanımızdadır və bu gözəl ailədə görün o ruh necə davam edirsə, nəvəsinin adı Xəlil Rıza Ulutürk'ün arzuladığı Turan ideyasının davamçısı Turan Təbriz gedir. İki adı birdən daşıyır və bizim nəvələrimiz buradadır. Hamısı gözəl balalar. Biz sizi qarşınızda baş əyirik. Biləsiniz, biz Təbriz qardaşımızın həmişə qarşısında baş əyirik. Bütün qəhrəman şəhidlərimizin, Lalə bacım da buradadır. Ali Mustafayevin qəhrəman şəhidimizin dəyərli yadigarı. Qazilərimiz buradadır. Hamınızı sayğı ilə salamlayırıq. Qarşınızda baş əyirik. Və inanırıq ki, bu kimi filmlər belə oğulların, gənclərimiz arasında sayını daha da artıracaq. Və sonda bunu demək istəyirəm. Mən hər zaman deyirəm, işğal altında olan torpaqlarımıza bizi işğaldan azad etməyə aparan yol daha güclü Azərbaycandan keçir. Qeyrətli oğullarımızın sayı daha da artsın və bu filmlər də ona vəsilə olur. Kəmalə xanıma, bütün heyətə təşəkkür edirik. Biz Ali Mustafayevlə bağlı filmin təqdimatı bir aradaydıq və inanırıq ki, bu filmlər mən Sevinç bacımızın təklifinə qoşuluram, televiziyalarımızı burada görürəm. Bütün televiziyalarımıza çağırış edirik, bu filmi nümayiş elətdirin, hərbi hissələrimizə çağırış edirik. İndi mən də öz tərəfimdən millət vəkili kimi müdafiə nazirimizə müraciət yazacağım ki, bu film hərbi hissələrimizdə göstərilsin. Təhsil Nazirliyimizə biz də müraciət eləyəcəyik ki, məktəblərimizdə nümayiş olunsun bizim qəhrəman şəhidlərimizlə bağlı filmlər. Çünki bu uşaqlarımızın vətənpərvər ruhda böyüməsində çox rol oynayır. Hər şey bir daha bu filmdə nə gördük? Hər şey ailədən başlayır. Təbrizin qəhrəmanlıq yolu da ailədən başlamışdı. Ona görə ailələrimizdən başlayaraq, bu ruhu daha da gücləndirməliyik, nur içində yatsın və sonda onu deyirəm, biz hamımız bir gün bu dünyadan köçəcəyik. Amma hamımız bugün bir şeyin şahidi olduq. Vətən üçün yaşayanlar, millət üçün yaşayanlar və dünya şəhid olanlar, illər onları heç zaman öldürə bilmir. Onlar zamana qalib gəlir və hər zaman xalqın tarixində yaşayır. Nur içində yaşasın. Bizim Təbriz qardaşımız da, Ali Mustafayev qardaşımız da və buradakı bütün şəhid anaları, bütün şəhid evlatları hamısı nur içində yatsınlar. Sağ ol. Qoy sənə doğulan günəş deyim ki, nurunla açılan al səhərim mən. 7 il yol gələn aməl məlikim, gəldiyin yollara gül düzərəm mən. Özün də bilmirsən öz qiymətini, döyüş səngərimsən, qalamsan mənim. Bir evin qeyb olmuş saadətini, minivə qaytaran balamsan mənim. Mən səni öpəndə qucanda bərk-bərk, deyirlər naşıyam, görməmişəm mən. Alıram boynuma, niyə gizlədim, səni tək vəfadar görməmişəm mən. Anan süd veribdir, fəqət mən sənə köksündə közərən odu vermişəm. Seçib milyon milyon adlar içində dünyada ən gözəl adı vermişəm. Təbrizim, ilhamım, məramım, andı. Sənə Şəhriyarın nəvəsi desə, söylə kim qınayar, qınayar məni. Atanın ömrünə oğul yaraşıq, qoy bir baxım sənə daha dərindən. Bugün Təbrizimlə mən yanaşı keçirəm Bakının küçələrindən. Çox sağ olun. Ruhları şad olsun.
Gənclərin Tövbəsi İctimai Birliyinin icraçı direktoru Məhsəti Hüseynova. Xahiş edirik, film haqqında təəssüratlarınız. Çox təsirli bir film idi. Xocalı soyqırımın da anım gününə uyğun gəlməsi də daha da təsirləndirdi insanları. Bəzən biz müəyyən filmlərə baxdıqda ssenari əsasında çəkilmiş müəyyən aktyorların simasında görürük. Bugün isə bu sənədli film tam olaraq qəhrəmanın ailəsi özü haqqında olduğu üçün məni daha da təsirləndirdi. Çox kövrəldim. Və bildirmək istəyərdim ki, bu mövzulu filmləri sadəcə belə önəmli günlərdə, soyqırımların anım günlərində deyil, hər gün efirlərdə versək daha yaxşı olardı. Ruhlar şad olsun, hörmətli şairimiz, inqilabçı şairimiz, döyüşçü şairimiz Xəlil Rza Ultürk və onun yadigarı Təbrizimizin, xalq qəhrəmanımızın, milli qəhrəmanımızın həyat yoldaşı Sevinç xanım. Buyurun, təəssüratlarınızı bildirin. Mən böyük ruh yüksəliyi keçirirəm ki, milli qəhrəmanlarımızı, şəhidlərimizi, Xocalı soyqırımında həlak olanlarımızı bugün biz yad etdik. Hər gün qəhrəmanlıq haqqında filmlər yad edilməlidir. Bu o demək deyil ki, bizim matəm günümüzdür. Bu bizim yaddaşımızda heç vaxt çıxmayacaq bir simvola çevrilməlidir. Balacalarımızı, körpələrimizi, məktəblərimizi, gənclərimizi, vətəni sevmək deyil, hər kəs vətəni sevir. Daha bərk sevmək, vətəni qorumaq üçün saxlamaq lazımdır. Qorumaq üçün tərbiyələndirmək lazımdır. Kəmalə xanımın böyük təşəbbüsü ilə, böyük səyi ilə gözəl bir film çəkildi. Mən təşəkkür edirəm Mədəniyyət Nazirliyinə. Bu işin ərsəyə gəlməsində böyük yardımları olub. Kəmalə xanıma, Azad müəllimə, ümumiyyətlə filmin çəkilişində iştirak edənlərin hər kəsə öz təşəkkürümü bildirirəm. Bunun davamı olsun. Bütün milli qəhrəmanlarımızdan, bütün şəhidlərimizdən istər az, qısa metrajlı, istər böyük filmlər çəkilsin və göstərilsin. Çox sağ olun. Ruhlar şad olsun. Ruhlar şad olsun. Sağ olun. Özünüzü təqdim edin və film haqqında təəssüratlarınız. Alıyeva Fəranə Nəriman qızı, milli qəhrəman Rövşən Əliyevin bacısı, həm də Milli Qəhrəmanları Tanıtma İctimai Birliyinin sədr müavini. Bugün doğrudan da elə bir gündür ki, bizim xalqımız həmişə belə çətin gündə bir araya gələ bilir, həmrəy ola bilir. Bugün Xocalı soyqırımıdır və bu günlərim Təbriz Ulutürk'ün filmini izlədik. Rejissoru Kəmalə Mustafayevadır və çox-çox onun filmləri ümumiyyətlə qənaət baxış edir. Vətənpərvər bir xanımdır. Mən ona uğurlar arzulayıram və bu film haqqında nə deyərdim? Bu film bizim qan yaddaşımız. Orada Xəlil Rza Ulutürk haqqında da verilib meydanla azadlığımızı necə əldə eləmişik? Necə bugünkü gün şəhidlərimizi vermişik, düzdür. Vətən sağ olsun, vətən uğrunda gedən oğullarımız bu günlərim anılır, yada salınır. İstər filmlər vasitəsilə, istər keçirilən tədbirlər vasitəsilə. Bu filmlər bizim gənc nəslə lazımdır, bir örnəkdir. Biz unutmayaq ki, unudulmayaq. Tariximizi biz yaşatmalıyıq. Biz gələcək gənclərə onu gözəl ötürməliyik. Və bu günlərin bu Qarabağ münaqişəsini kökündən həll eləmək üçün hərə öz bacardığını eləməlidir. Çünki bu bizim yaralı yerimizdir. Neçə ki, 20%-dən artıq torpaqlarımız düşmən tapdağı altındadır. Neçə ki, biz, neçə ki, soydaşlarımız məcburi köçkün, qaçqındırlar. Onlar öz yurt yuvalarına dönməlidirlər. Çünki bu torpaqlar bizim əzəli tarix torpaqlarımızdır. Və biz o torpaqlar uğrunda lazım gələrsə, əgər Prezidentimiz Ali Başkomandan bugün səfərbərliyi elan eləyərsə və deyərsə ki, irəli, hamı mən bilirəm ki, bir nəfər kimi o silaha sarmanıb torpaqlarımızın azadlığı uğrunda Təbriz kimi, Rövşənlər kimi, Cəmanşirlər kimi və bir çox milli əliyarlar kimi Məzahir Üstəmov kimi, bəli, Məzahir Üstəmov Yuri Kovalyov kimi, bəli, bəli, adlarını çəkə bilmədiyimiz şəhidlərimiz, milli qəhrəmanlarımız, el oğulları kimi gedib onların qisasını alacaqlar. Və bu günlərim qazilər var ki, hansı ki şəhidlər və şahidlər, mən onlara şahidlər deyirəm. Onlar bu şəhidlərin şahidləridirlər, bu torpaqların, bu düşmən tapdağı altında inildəyən torpaqlarımızın şahidləridirlər və o qazilərdə inanın ki, nə qədər
belə intiqam hissi var. Bu günlərim deyirəm, əgər şey olsa, yenə də qələbə çalacaq, silahı sarılacaq, bir nəfər kimi biz torpaqlarımızı azad etməyə hamımız hazırıq. Hamımız çox sağ olun, minnətdarımız bildirir. Və bu filmlərin belə göstərilməsi təqdirə layiqdir. Çox çünki ən azından bunlar gənc nəslin vətənpərvər ruhda tərbiyə olunması üçün çox önəm daşıyır. Bəli. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun. Sağ olun. Kəmal xanım, filmə görə sizə öz minnətdarımı bildirirəm. Şəxsən Ata TV televiziyası adından. Və istərdim ki, bu sizin haqqınızda danışılanlar hamısı öz yerində bir filmin senar müəllifi kimi özünüz qısa olaraq təəssüratlarınızı bildirəsiniz. Sizə məlumat verim ki, 2010-cu ildən Mədəniyyət Nazirliyinin Kinematografiya Şöbəsi tərəfindən Azərbaycanın Milli Qəhrəmanları silsiləsi çərçivəsində sənədli filmlər çəkilir. 217 Milli Qəhrəmanın içindən 90 nəfərə qədər artıq filmlər çəkilibdir. Və bu filmdə Ulu Türkün Təbrizi növbəti filmdir. Bu gün də 26 fevral Xocalı soyqırımı münasibəti ilə Mədəniyyət Nazirliyinin xətti ilə bu film ilk nümayişi oldu. Özünüz gördünüz, çox uğurla keçdi və bildirmək istəyirəm ki, Təbriz Xəlilbəyli, ki filmin qəhrəmanı, Azərbaycan Milli Qəhrəmanı da Qarabağ döyüşlərində şəhid olub və ən əsası İstiqlal şairimiz Xəlil Rza Ulutürk'ün evladıdır. Ədəbiyyatda Xəlil Rza nə qədər böyük qəhrəmanlıq eləyibsə, vətən uğrunda da, vətən yolunda da onun oğlu, evladı Təbriz Xəlil Bəyli o qəhrəmanlığı 5 qat etdi. Onu deyə bilərəm. Çox sağ olun. Uğurlu düşərli olsun və sizdən növbəti filmlər gözləyirik. Çox sağ olun, minnətdarım. Sizə gəldiyiniz üçün təşəkkür edirəm. Hər kəsə gəldiyi üçün təşəkkür edirəm. Biz filmləri göstərə bilərik, amma insanlar gəlməsə, media nümayəndələri gəlməsə, tamaşaçılar gəlməsə, təbii ki, heç bir uğur ola bilməz. Sizin sayənizdə çox sağ olun. Siz gəlmirlər filmlərə baxmağa.